Salam, Kanal 3 gündəyə xəbərlərini izləyirsiniz. Ermənistanın başnaziri Nikol Paşinyanın Rusiyaya səfəri Azərbaycan üçün nələrdən xəbər verir? Orta aylıq əmək haqqı 2% artıb, bəs bu əhaliyə nə qədər sərf edir? Bugün bunlardan danışırıq, günün digər xəbərlərini də diqqətinizə çatdırırıq, bizimlə qalın. Putinlə Paşinyanın görüşü Azərbaycana nə vəd edir? Gəncənin yeni icra başçısı gəncəllərə maraqlı jest edib. Orta aylıq əmək haqqı vətəndaşları nə qədər qani edir? Ermənistan başnazirinin Rusiyaya səfərinin nəticəsiz başa çatdığını düşünürən Paşinyan anlayır ki, Rusiya onu devirəcək. Bu səbəbdən Rusiya ilə münasibətləri nizama salmağa, Kremlə itaət göstərməyə getmişdi. Hətta Rusiya prezidenti Putinə yaltaqlanaraq bildirdi ki, baxın görün, qısa vaxtda neçənci görüşümüzdür. Bizim hətta insani münasibətlərimiz də var. Paşinyan belə deyəndə Putinin çöhrəsi dəyişmədi. Bu fikirləri politoloq Zərdüşt Əlizadə Ermənistanın başnaziri Nikol Paşinyanın Moskva səfərini şərh edərkən deyib. Həmçinin politoloq qeyd edib ki, Paşinyana Rusiyada ciddi ismaclar da verilib. Onu məcbur etdilər ki, general Yuri Xaçaturovu həbsdən buraxsın. Sonra məcbur etdilər, sabiq prezident Robert Köçəryanı azadlığa buraxdı. Daha sonra prezident Putin Robert Köçəryana zəng vuraraq onun ad gününü təbrik etdi. Bununla Paşinyana sən mənim dostuma toxunsan ciyərini çıxararan mesajı verildi. Bundan əvvəl Kreml Paşinyana bəzi işarələr vurmuşdu. Məsələn, Şirak vilayətinin Panik kəndində Rus hərbçilər avtomatdan atəş açdılar. Paşinyana mesaj verildi ki, sən xalqa çox güvənirsən, amma biz xalqı sənə qarşı çevirə və səni aşıra bilərik. İndi Paşinyan dərk edir ki, mövqeyi laxlayır. Odur ki, gedib ağası Rusiyanın könlünü almağa. Ancaq Moskva göz yaşlarına inanmır. Moskvaya itaət lazımdır. İtaət üçün gərək Rusiyaya sadiq dövlət başçısı olasan. Xalqına söykənən erməni hakimiyyəti Rusiya istəmir. Zərdüşt Əlizadə Nikol Paşinyanın Moskvada bir-birimizin daxili işinə qarışmayaq ifadəsini uğursuz gerçəkləndirib. Bu gülünc ifadədir. Əslində Paşinyanın dediyi bu fikir beynəlxalq hüququn müddəasıdır, amma beynəlxalq hüququn müddəaları dövlətlərin gücündən asılıdır. Amerika Birləşmiş Ştatları dünyada bütün ölkələrin işlərinə qarışır. Məsələn, Suriya hökumətinin dəvəti olmadan orada qoşun yerləşdirib və deyir ki, çıxmıram. Əfqanistana BMT Təhlükəsizlik Şurasının icazəsi olmadan daxil oldu, eləcə də İraqa girdi. Yugoslaviyanı bombaladı. Amerika Birləşmiş Ştatları bütün dünyada seçkilərə qarışır. Sonra da şivən salır ki, Rusiya onun seçkilərinə müdaxilə edib. Sentyabrın 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədrliyi ilə AXCP üzvü Orxan Baxışlının cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Prosesdə gənc fəalın özü və vəkili iştirak ediblər. Qeyd edək ki, ötən prosesdə olduğu kimi məhkəmə zalına məhdud sayda insanlar buraxılıb. Məhkəmədə iştirak etmək istəyənlər, eləcə də media nümayəndələrini zala əsas olaraq buraxmayıblar. Orxan Baxışlı məhkəmədə ifadə verib, polis tərəfindən hər zaman təzyiqə məruz qaldığını bildirib. Mənim həbsim siyasi fəaliyyətimlə bağlıdır. Xüsusilə də 3 may 2018-ci il tarixdə mərhum jurnalist Elmar Hüseynovun qəbrini ziyarət zamanı çıxışıma görədir. Ayın 7-sində məni polis idarəsinə apardılar. Cibimdə heç bir şey olmayıb. Əməliyyatçı Şirəli Babayev məni yoxladı. Onun əynində dəri gödəkçə vardı. Şirəli Babayev cibimə qoyduğu narkotiki öz gödəkçəsindən çıxarıb cibimə qoydu. Hakim Ağalarov təqsirləndirilən şəxsin ifadəsindən sonra növbəti məhkəmənin 13 sentyabr saat 16:00-a təyin olduğunu elan etdi. Xatırladaq ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlı mayın 7-sində axşam saatlarında Bakıda Elmlər Akademiyasının qarşısındakı bağda mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 234.4.3 qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, saxlama, daşıma, göndərmə və ya satma külli miqdarda törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Mayın 9-da Yasamal rayon məhkəməsi fəalın barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçib. Orxan Baxışlı Milli Şuranın 31 martda keçirdiyi mitinqdən öncə də saxlanılmışdı. Ona polisin qanuni tələbinə tabi olmamaq ittihamı ilə inzibati qaydada 30 sutka həbs verilmişdi. Gəncənin yeni icra başçısı Niyazi Bayramov gəncəllərə maraqlı jest edib. Belə ki, Elmar Vəliyevin bağladığı ziyarətgahın açarlarını onlara şəxsən öz təqdim edib. Həmçinin Aşura öncəsi bir neçə ziyarətgahı gəzib və dindarların ibadət edə bilməsi üçün hər cür şəraitin yaradılmasına dair ciddi tapşırıqlar verib.
Gəncə şəhər icra hakimiyyətinin yeni başçısı Niyazi Bayramov Aşura öncəsi şəhərdə olan bütün məscidləri ziyarət edib. İcra başçısı Məhərrəmli ayının başlaması ilə əlaqədar İmamzadə ziyarətgahında olub. O, ziyarətgah ətrafında təmizlik işlərinin aparılması, işıq dirəklərinin yenilənməsi, yaşıllıqların bərpası üçün göstəriş verib. İcra başçısının həmçinin İmamzadə məscidində 5000 nəfərə yaxın insanın ibadət edə biləcəyi mərasim zalının açarını da yenidən dindarlara təqdim edib. Məhərrəm ayının 1-dən etibarən İmamzadə ziyarət kompleksi dindarların istifadəsinə veriləcək. Məhərrəmli ayının ilk günündən sonuna qədər ziyarətgah kompleksində olan Hüseyniyyə məscidində kişilər, Zeynəbiyyə məscidində qadınlar dini ayinləri yerinə yetirəcəklər. Niyazi Bayramov bundan başqa Gəncə şəhərində yerləşən iki məsciddə təmir bərpa işlərinin aparılması barədə də tapşırıqlar verib. Kanunçu olaraq ölkədə baş verən hadisələri sizlərə vaxtında və aparatlı olaraq çatdırırıq. Siz də ölkədə baş verən hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Üç gündür acı aksiyası keçirən AXCP üzvü Murad Ədlovu Karsa salıblar. Bu barədə Murad Ədlovun qardaşı Nadiq Ədlov Facebook səhifəsində məlumat yayıb. 10 saylı cəza çəkmə müəssisəsində saxlanılan AXCP üzvü sentyabrın 7-dən acıq aksiyasına başlayıb. Murad Ədlov haqqında çıxarılan ədalətsiz hökm və qərarların etirazı olaraq acıq aksiyası edir. 7-dən qardaşım Murad Ədlov həbsxanada acıq aksiyasına başlayıb. Murad Ədlov mənim qardaşım olmaqla bərabər vicdan məhbusudur. Beynəlxalq İnsan Haqları Təşkilatı Amnesty International onu vicdan məhbusu elan edib. Sadə dildə desək, bu, onun günahsızlığının beynəlxalq səviyyədə təsdiq olunması deməkdir. Murada qarşı Azərbaycan hakimiyyətinin haqsızlığı, ədaləsizliyi, özbaşınalığı davam edir. O, heç bir günah, cinayət törətmədiyi halda uzun müddətdir, artıq 5-ci ildir ki, zindanda saxlanılır və Murad buna etiraz olaraq ayın 7-dən azlıq aksiyasına başlayıb. Murad dediyim kimi Karsa salınıb və onun bizə çatdırdığı mesaj bundan ibarət olub ki, qırmızı xaçın və nümayəndəliyi və vəkili gəlinib onunla görüşsün. Natiq Ədlov AXCP mətbuat xidmətinin rəhbəri Azadlıq qəzetinin və Azərbaycan Sağda Televiziya proqramının əməkdaşıdır. Yerli və beynəlxalq insan haqları müdafiəçiləri Murad Ədlovun həbsini siyasi motivli sayır. Amnesty International Murad Ədlovu vicdan məhbusu elan edib. 2018-ci ilin yanvar-iyun aylarında ölkədə iqtisadiyyatda muzlu çalışan işçilərin orta aylıq nominal əmək haqqısı müvafiq dövrə nisbətən 19 manat 20 qəpik artıb, digər aylara nisbətən isə bu ay 1 manat 20 qəpik artıb. Sosial Statistika Komitəsindən açıqlanan məlumatda isə bildirilir ki, iqtisadiyyatın mədən çıxarma sənayesi, sığorta, peşə, elm fəaliyyəti, rabitə, internet texnologiyaları və s. sahələrdə aylıq nominal əmək haqqı yüksək olub. Bakı sakinlərindən soruşduq, əmək haqqını sizi qane edirmi? İzləyək. Orta aylıq əmək 1 manat 20 qəpik oldu. Sizin bu həyatınızı təsir edəcək, nələr edə bilərsiniz? Yaxşı, dediyim kimi, 1 manat 20 qəpik nə dəyəri var ki? Elə bil ki, 1 manat 20 qəpik avtobusda 2 gedişdir mi? Bir gedişdir mi? Çox pis. Çox pis. Nəyə görə pisdir? 1 manat 20 qəpik nəyə qəsindir? Bəs, eləmirəm, o kimi başını anlatırsınız, siz? 4-cü ildir ki, dalbadal. Gedir, istirahat edirəm, gəzirəm, dolanıram. Demək, yaxşı, məvacim yaxşıdır ki, qalır da. Gəzirəm, gəzə bilirəm ən azından. Orta aylıq əmək haqqı 1 manat 20 qəpik artıq. Siz öz yaşayışınızda bu artışı hissedirsiniz mi? Vallahi oğlum, mən necə deyim, bu artış çox böyük bir artışdır. Bu artışdan yaxşı villalar almaq olar, maşınlar almaq olar. Nə deyim, Allah bu hükümetin canını sağ eləsin. Bizə belə bir şərait yaradır ki, bir maddi mükəyə bizim artırır maaşımızı, izadımızı. Vallahi nə deyim, gəlir bu hükümətdə Allah razı olsun, gələn ayda 1.20 qalxsa, sonrası bir paska siqət ala bilər yüksəlməsi. Bundan sonra nə deyim, mən sizə? Hükümətin iqtisadi islahatlarına razısınız? Vallahi mən çox elə şeylərə dərin girmək istəmirəm, amma gələn artırırsa bir maaş böyük şeydir, o da böyük bir şeydir. Nə deyim, Həyatınızda bir manat 20 qəpik artış necə təsir göstərəcək? Çox gözəl göstərəcək. Onu yığıb yaxşı ev alaram, eşik alaram, ailə büdcəmi artıraram. Biraz artırsa daha yaxşı olardı. Mən bu dövlətdən mən nə gözləyirəm?
aylıq maaşınız bəs edir ki, əyləncəyə, teatra, kinaya pul ayırə biləsiniz? Yəni, ömrümün axırıcan bir maddi müşəbələr yıxsam, hər halda yaxşı olar. Siz düşünər misiniz ki, hər hansısa bir ölkəyə turist kimi gedəsiniz səfərə? Maaşınız sizə imkan verir mi? Valla, mən gələ bir 58 yaşım var, bir 58 il yaşayam ki, bir maddiları yığam. Bəlkə, bir heç olmasa Gürcistana gəlib çıxım gedə bilərim. Çox sağ olun. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə sağ olun, salamat qalın.